Salam kanalımızın izleyiciləri. Bugün sizə Kisot yarımın içində Kupçalı həyət evini təqdim edirəm. Ev yerdən kürsülüdür. Qoşadaşla tikilib. Yaşayış sahəsi 110 kvadratdır. Evdə su, işıq, qaz daimidir. Kombi sistemi var. Bu evin geniş həyətidir. Evdə son tamamlanma işləri gedir. Daxil oluruq evin koridoruna. Bu evin koridorudur. Bu evin mətbəxidir. Bu evin birinci yataq otağısıdır. Bu evin ikinci yataq otağısıdır. Koridoru buradan da göstereyim. Bura evin zalıdır. Ev hakkında bir de məlumat vereyim. Ev Məhəmmədli qəsəbəsindədir. Kupçalıdır. 2,5 sot torpağın içində dikilib. Yaşayış sahəsi 100 kvadratdır. Suyu, qazı, ışığı daimidir. Kombi sistemi var. Qiyməti də 65 min manatdır. Real alıcı olsa qiymətdə endirim ediləcək.